Həbibdən məlumat var. Sumqayıt şəhər Təcili Tibbi Yardım Xəstəxanasında hospitalizasiya olunan yanğınsöndürən ambulator müalicə üçün evə buraxılıb. Həyatı üçün heç bir təhlükə yoxdur. Yaxın edə dursun, yanğında xəsarət alan və xəsarət almay halı ilə bağlı əlavə heç bir müraciət də daxil olmayıb. Onda qeyd edilək ki, təcili və təxirə salınmaz tibbi yardım stansiyasının briqadaları hadisə yerindədir.